Akşamınız hayırlı olsun. Akşamınız hayır. Bugün Aysel Hanım'la biz uşaklık travmalarımızın veya geçmişte aldığımızın travmalarımızın geleceğe verdiğimiz kararlara təsirindən danışacağız. Ve üstüne gel, psixoloji halımızdan, ne bileyim, psixologiyadan, insan psixologiyasından danışacağız. Çoxdan da biz Ali psixologiyayla bağlı mövzu eləməmişik. Düzəlirik. Sağalırıq. Birinci verilişimiz olub psixologiyayla bağlı. Depresiyayla bağlıydı mövzumuz. Ondan sonra biz psixologiya mövzusuna toxunmamışdıq. İndi isə Aysel xanımın bunu biraz praktik eləməyə çalışacaq. Görə düzəlmişik. Yoxsa yox. Kimdir insan? Ay, insan əslində düşünürəm ki, biraz mürəkkəb varlıqdır əslində. Düşünür demək gərəkirsə. Təkcə bədəndən və düşüncədən, zehindən ibarət deyil, eyni zamanda ruhdan da ibarətdir. Sadəcə bu ruh mövzusu bəzi məsələlərdə qərəz ola bilir çox insan üçün. Çünki buna əslində holistik yanaşa da bilərik. Yəni buna holistik yanaşma və yaxud da ki, holistik şəfalanma da deyilən bir əslində praktika növü var. Hansı ki, bir insanı sağaldarkən təkcə onun cismən, yəni təkcə fiziki bədəninə deyil də, eyni zamanda düşüncələrinin, eyni zamanda ruhunun, yəni enerjisinin də sağalması deməkdir. Belə, mən insanı üç kateqoriya, yəni bayaq dediyim kimi bölərdim. Düşüncədən, zehindən, ruhdan, enerjidən və bədəndən ibarətdir. Ruhu xəstə deyirlər bizdə adətən. Əqil çatışmazlığına. Mən əslində o ifadə ilə razı deyiləm. Çünki insanın ruhu xəstə deyil də. Onun sadəcə aldığı bir travma olub. Fiziki bir travmanın nəticəsi və ya nə bilim, qohum evliliyindən belə əqli çar. Siz necə hesab edirsiniz? Ruhu xəstə adam kimdir? Böyük, geniş anlayışda götürürsünüz. Çox geniş anlayışdır, düzü. Amma ruhda, əgər biz ruhu eyni zamanda enerji adlandıra biliriksə, enerji adlandırırıqsa, eyni zamanda deyilir ki, enerji, birinci dəyişiklik başlayır bizim enerji bədənimizdə. Bizim fiziki bədənimizdən əlavə enerji bədənimizdə var. Hansı ki, mən elədiyim proseslər, şəfalanma prosesi məhz buna fokuslanıb. Enerji bədənimizin sağalması. Və enerji bədənimizdə baş verən dəyişiklik axırda gəlir fiziki reallıqda dönüşə bilir. Yəni bu, məsələn, bizim şəfalanma prosesində, məsələn, hansısa bir xəstəliyin, hansısa bir bədəndə baş verən hansısa bir narahatlığın həll olunmasına gəldikdə biz artıq onu dönürük, qayıdırıq, baxırıq ki, birinci bu enerjidəki dəyişiklik, hansı ki, birinci başlayır ürəkdən, hisslərdən, duyğulardan, bu nə vaxt baş verib, qaynağı haradır ki, bunun travmatik artıq nəticəsi insan bədənində təzahür eləyir. Yəni, heç bir şey əslində səbəbsiz deyil. Hər şey əslində zəncirvari bir-birinə bağlıdır. Və o ruhun əgər xəstəliyindən danışmaq lazımdırsa, yenədən qaynağa qayıtmaq lazımdır ki, buradakı qaynaq, ruh ilk nə vaxt başladı əslində özünü narahat hiss eləməyə və bu fiziki reallıqda özünü artıq bu cür formalaşdırır. Yəni, birinci, sanki enerji zədələnir, belə deyək, insanın enerjisi zədələnir, artıq o fərqinə varılmadıqda, xəbər tutulmadıqda fiziki bədəni, məsələn, başlayıb tükənməyə. Yəni, hansı bir düşüncə orada error yaradır? Biz enerji zədələnməsi deyəndə, yəni tam olaraq nədən söhbət gedir? Yəni, uşaqlıq sendromu. Məsələn, mənim uşaqlıqla bağlı bir neçə travmam var. Onu mənim enerji disbalansı yaradır, enerji disbalansı yaradır. Yoxsa özüm-özüm eləyirəm bunu? Ya, necə zədələnir mənim enerjim? Demək, bizim əslində içimizdə, daxilimizdə olan balaca bir inner child deyirlər. Buna balaca bir uşaq da var. Hansı ki, onu yaşadırıq, onu, o bizdən daima yaşayır. Onun əhvalının necə olması bizim indiki olduğumuz vəziyyətlə çox əlaqəlidir. O içərdə yaralıdırsa, hələ də o sağalmayıbsa, bizim çox güman ki, nə qədər indiki halımız bəlkə bəzi vəziyyətləri qəbul eləsə belə, onun içərdə qəbul edə bilmədiyi, hələ də barışa bilmədiyi nüanslar var. Biz baxmaqla gərək baxaq ki, o uşaq nəyi qəbul edə bilmir? Nə onu belə acı çəkməsinə hələ də səbəbdir? Və o hansı periyoddan, hansı duyğulardan keçib? Biz əslində çox təəssüf ki, uşaqlardan soruşmuruq necəsən.
çox əslində düşünürəm ki, ən önəmli məqamdır, hansı ki, nə mənim valideynlərim, nə ətrafımda gördüklərimin. Heç bir uşaqlardan, uşaqların hisslər haqqında danışılmır. Biz dərsini soruşuq, dərsin necədir? Dərsin necədir? Hə, dərsləri necədir? Yaxşıdır, hə, yaxşıdır. Hisslər, hisslərin adları öyrədilməyib. İnanın, indi mənim elədiyim seansların özündə belə insanlarla hisslər üzərində işləyirik. Və mən hisslərdən soruşanda ki, necə hiss edirsən? Deyir, pis və ya yaxşı. Əslində, pis və yaxşı deyə duyğu yoxdur. Biz insanlarıq onu kateqoriya bölmüşük. Bu hisslər pisdir, bu hisslər yaxşıdır. Və çox ümumi cavabdır və o cavab yəni, kömək eləməz mən artıq özümü bilim ki, hansı vəziyyətdəyim və bu vəziyyəti mənə tutalım ki, mən əziyyət çəkirəmsə, əziyyət çəkməyim yəni, necə his bir hissdir, bu hisslə nə vaxt tanış olmuşam, bunu mənə kim tanış edib? Yəni, bu duyğu ilə mənə və yaxud da pərt olmuşamsa, pis, pərt olmaq da pis hissdə aid edilə bilir. Pərt olmuşamsa, okey, pərt olmaq əslində hansı duyğudur pərt olmaq məsələn o insan üçün? Nə vaxt özünü o situasiyada görüb, onu kim yaşadıb ona və o oradan nə öyrənib, nə qatıb? Çünki başımıza gələn hər bir əslində hadisə bizə 100% nəsə var qatqısı. Biz onu görə bilirikmi, yoxsa yox, yəni əsas məsələ oradadır. Və bir nə qədər ki başımıza bir hadisə gəlir və biz oradan dərs almırıqsa, o döngünün içində qalırıq, çıxa bilmirik oradan. Və nə qədər hətta bəzən ölkə dəyişə bilərik ki, ah, bu dövlət, bu ölkə, bu qanunlar, insanlar. Amma insan özünlə daşıyır da o hissini, o içərdəki uşağı. Və gedir xaricdə, tam fərqli əhatədə işləyir, tam fərqli universitetdə oxuyur. Amma görür ki, yenə də özüdür. Məsələ ətraf deyildi, məsələ insanlar deyildi. Məsələ ata-anası da deyil əslində, məsələ özüdür. Yəni, məsələ özüdür. Təbii ki, orada valideynlərin çox böyük bir rolu var, amma yenə də sonda insan özüdür əslində. Özündən qaldığı, özündən barışmalıdır əslində bir yerdə də. Travmalı insan, biz uşaqlıq travmalarına toxunacaq, yəqin ki, söhbətimiz müdür. Travmalı insan, travmasız övlad böyüdə bilərmi? Təbii ki... Sağaltmamış özünü, təbii ki, mümkünsüzdür. Təbii ki, mümkünsüzdür. Amma mən onu vurgulamaq istəyirəm ki, bax, bunu çox... zamanlarda çox vaxt valideynlərdə görürəm son zamanlarda, bir son bir ildə ki, əsillər uşağın üstündəki travma yaranmasın. Okey, çox yaxşı dəsinə diqqətli olmağımız, amma travmanın olması, yəni mümkün, yəni qaçınılmazdır. Travma mütləq yaşayacaq uşaq. Yəni evdə də olmasa, o məktəbdə yaşayacaq necəsə. Sadəcə biz ən azından uşağı sağlam şəkildə yönəltməyi, onun yanında olmağı bir yerdə bacarmalıyıq ki, okey, səhv eləyə bilərsən. Amma istənilən qərarından asılı olmayaraq yanındayım, mən sənə dəstəyəm. Şərtli şəkildə yox, sanki şərtsiz sevilməyi və şərtsiz sevgini öyrədəcək. Yəni, ən böyük məsələmiz əslində şərtsizlik sevmək. Çünki sanki bir şeyə görə sevilir, səbəb axtarırlar sevməyə. Tutalım, uşağa deyir ki, özünü yaxşı aparsan, bağçadan səni gəlib götürəcəm. Artıq uşağı təhdid eləyir. Yəni, manipulasiya eləyirik də. Manipulasiya eləyir, eynən. Biz ki, bu şərt müqabilini, sən özünü yaxşı aparsan və yaxud da müəllim səni tərifləsə, sənə bunu alacağım. Və yaxud da müəllim səni tərifləsə, artıq səni atanın da yanında tərifləyəcəm. Yəni, bunlar bir növrə yaradır artıq bizim qeyri-sağlam formalaşmağımızda. Və sonradan da başlayırıq münasibətlərdə də şərtli şəkildə asılı olmağa. Yəni, bu sevgi münasibəti ola bilər, ikili münasibətlər ola bilər, bu dostluq münasibətlər ola bilər. Hansı bir səbəbsiz, sanki tutunmağa səbəbimiz olmayanda artıq bu ola bilməz bizim üçün. Nəsə şey tapırıq, yəni bir qarmaq tapmaq istəyirik ki, orada ilişək qalaq. Onda şərtsiz sevgi necə olur? Yəni, nəyini sevirsən? Adətən belə sual verir. Sən mənim nəyimi sevirsən? Sən elə belə sevmək olmur. Sən mənə mütləq bir şey deyir ki, sən mənim nəyimi sevirsən? Hı-hı. Nəyimə görə sevirsən? Hı-hı. O da sən uydurursan orada gözlər və nə bilim, baxışlar və səsi və nə bilim, davranışı və xasiyyət və vurulmuşam və s. Amma uydurursan da. Çünki söyüş kimi dedin, gözləri və baxışı və. Yəni, zaten bunu sən uydurursan, çünki sevdiyin bir səbəbi tapa bilmirsən, axı sən bu adamı nəyə görə bağlanmışsan? Sən ona qarşı nə simpatiya hissedirsən? Bu nə zaman forma alışır. Şərtsiz sevgi nədir? Kim öyrədir bizə? Ümumiyyətlə, kim öyrətməlidir bunu? Kimsə öyrətməlidir mi? Düşünürəm, valideynlərdən başlayır bu. Çoxun. Çünki valideynlərdən öyrənirik. Amma şərtsiz sevginin özünün əslində aldığımız qüvvə düşünürəm, yaradıcı qüvvədir. Yaradandan alırıq biz bir yerdə şərtsiz sevgini.
şərtsiz şəkildə sevilməyi əslində ondan öyrənirik. Səhvlərimizə rəğmən, səhvlərimizə rəğmən yox, əslində səhvlərimizə birlikdə, hansısa bir elədiyimiz yanlış addımımızla birlikdə sevildiyimizə görə yaradan tərəfindən. Yəni oradan əslində qaynaqlanır şərtsizlik və bunun valideyindən də başlayır. Anadan məsələn çox önəmlidir başlayır. Şərtsiz şəkildə öz övladına o sevgini bildirmək, hiss elətdirmək. Yəni mütləq ki ana sevir onsuz da övladını. Amma nə qədər oradadır, uşağının yanındadır, uşağına yemək verərkən. Həqiqətən uşaq hiss eləyir. Ana bətnində olandan olan andan etibarən uşaq hiss eləyir ananın ona qarşı olan hisslərini, duyğusunu, ona qarşı olan dəyərini, göstərdiyi o qayğını hiss eləyir, anlamasa da belə, dərk eləyə bilməsə də belə hiss eləyə bilir. Və artıq oradan başlayır şərtli şəkildə sevgi və yaxud da şərtsiz sevgi. Bir məsələ var, deməli. Yəqin ki, sən də qarşılaşdın. Hamımız qarşılaşdığı bir şey. Bizi istəmədiyimiz şəkildə bir yerə göndərirlər. Məsələn, uşaq vaxtı. Ki, sən gedib bu dəfə yayı rayonda qalacaqsan. Qalmaq istəmirəm də. Yox, biz işləyirik, sən tətildir, orada çəmənlik var, dağ var. Dağ da yoxdur, evdə qalırsan. Çünki sən o qədər sıxılırsan ki, yəni bu özümlə bağlı deyirəm. Yəni məni rayona göndəriblər. Zövqlə getdiyim vaxtlar olub, bu valideynlərlə gedəndə zövq verir adama, çünki sən zamanı onunla keçirsən. Sənə tək göndərəndə sən bir yad yerə düşürsən, yəni sanki qopursan və başlayırsan Robinson Crusoe kimi gün saymağa ki, mən nə vaxt qaytaracaqlar. İndi bizim uşaqlıqda, mən bir misal çəkdim də, bizim uşaqlıqda aldığımız travmalar bizim verdiyimiz qərarlara təsir edə bilərmi? Və ya təsir edə bilərsə, onda bu biz etdiyimiz belə deyilən pis əməllərimizi əsaslandırmaq üçün bəhanəyə gəlib çıxmayacaq ki, mən uşaqda travma olmuşam, ona görə bunu eləyirəm. Məsələn, bu seksual manyaklara aiddir. Uşaq vaxtı bunu çox incidiblər, ona görə bu seksual manyak olub, biz bunu başa düşməliyik. Çünki bunun travması var. Bu, sui istifadəmi gətirəcək. Yəni, mən istəyirəm, biraz bundan geniş danışaq. Uşaqlıqda aldığımız travma gələcək qərarlarımıza təsir edə bilər. Eləyir, çox ciddi şəkildə təsir edir. Çünki o içimizdəki uşaq, yenə deyirəm, sağalmayıbsa, indiki bizim mövcud halımıza ciddi şəkildə təsir edir. Bu ruhsal halımız olsun, bədənimiz olsun, bu bizim düşüncələrimiz olsun, həyat tərzimiz olsun, vərdişimiz olsun. Məsələn, oradakı uşaq, sizdən elə danışaq, məcburi şəkildə göndərilibsə, artıq orada bir məcburiyyət yaşayıb. Və təbii ki, baxsaq, əslində, orada sizin də o məcburi şəkildə göndərildiyiniz yerdə çoxlu yaşadığınız, bəlkə də öyrəndiyiniz dərsləriniz olub. Hansı bir qərarlar eləmişsiniz? Ondan sonraki artıq Tural fərqli həyatda addımlayıb, fərqli düşüncələrlə qatılıb. Əmmin köhnə kitablarını oxumuşam, çardağa çıxıb. Aha, yəni hər birimizdə nələrsə, nələrsə olur. Və o içimizdəki uşaq sağaltmasaq, təbii ki, indiki insan da fərqli, yəni qeyri-sağlam düşüncəsi olan insan cəmiyyətə artıq bir problem yarada bilər, ətrafındakı insanlara ziyan verə bilər. Yəni, bunun bəhanə kimi yox, bunun sadəcə fərqində olub bunu müalicə eləmək, bunu sağaltmaq lazımdır. Yəni, çox insan özünlə üzləşməkdən qorxur, qaçır. Əslində, çətin bir prosesdir, özünlə üzləşmək. Amma eyni zamanda da o huzuru tapmağın da, o barış işində yaşamağın da önəmli yolu özünlə üzləşməkdən gedir. O uşaqlığı qayıtmaqdan, oradakı yaşadığı travmaları sağaltmaqdan gedir. Və sağaltmasa təbii ki, indiki biz oradakı çəkdiyi travmalardan asılı olaraq qərarlar verəcək. Məsələn, elə bir ailədə böyüyüb ki, şiddət görüb. Və həm bu psixoloji şiddət ola bilər, həm fiziki şiddət ola bilər. Və fərqindədir ki, bu şiddət sağlam bir şey deyil. Amma yenə də şiddət axı bunun yuvasındaydı, axı bunun evindəydi, doğmaydı axı şiddət buna. Nə qədər də pis olsa da buna doğmadı insana, onunla böyüyüb. Və başlayır ona uyğun özünə cəmiyyət qurmağa, yəni ona şiddəti görmüş və yaxud da şiddət etməyə meyilli olan insanlarla cəmləşməyə ətrafında və yaxud da elə bir insanla ailə həyatı qurur. Fərqindədir, əslində elə bir fərqli seçim eləyir ki, atasına oxşamayan tamamilə fərqli bir həyat yoldaşı seçir. Dünya görüşü daha geniş, tamam fərqli rakustan həyata baxan, perspektivləri olan, amma sonda eyni şeyi yaşayır.
Çünkü şiddətə meyilli olur. Çünkü şiddətə meyilli olur. Və onu görmüş olur. Yəni o ona artıq doğmadır. Biz fərqinə varmalıyıq ki, nələr bizim üçün doğmadır məsələn. Ola bilər ki, tələsərək yemək yemək və tələsərək danışmaq da bizim üçün standartımıza çevrilib. Heç bunun fərqində deyilik ki, bu anormaldır. Yəni o qədər bizdən bir parçadır ki, heç bunu sorğulamırıq belə. Bunun kimi durumlar, məsələn, təklik ola bilər. Məsələn, mənim uşaqlıqda ən çox yaşadığım, mənim üçün ən doğma olan yer mənim özümdən olduğum yer idi, təkliyim idi. Yəni heç kimdən olmaq istəməzdim. Yəni çünki orada çünki başqa yerdə anlaşılmırdım. Heç kim anlamırdı məni. Düşünürdüm ki, məni məndən başqa anlayan yoxdur və çəkilirdim kravatıma. Özüm üçün orada oynayırdım, kitab oxuyurdum. Yəni ən böyük mənim üçün doğma olan yer mənim kravatım idi, nəinki mənim valideynlərim. Nəinki nə bilim mənim ətrafımda olan məktəb sinif yoldaşlarım. Yəni sonradan fərqinə vardım ki, mən təklikdən əslində bir yandan qaçıram. Bir yandan da ölkədən də məsələn qaçıram. Məsələn mən bu qərarla uşaqlıqdakı o təklik qərarı ilə anlaşılmazlıqla xaricdə oxumağa getdim. Qərar verdim. Bu əslində bir yandan məni yaxşı bir yönə çəksə də, amma mən düşünürəm ki, o travmanı almayan Aysel həqiqətən gedib oxuyardı mı xaricdə? Yəni həqiqətən ona lazım idi o, yoxsa hansı duyğu axtarışındaydı, nəyin təsirindən o qərarı verdi? Yəni o 100% təmiz necə deyim? Sağlam şəkildə yaralı, yəni yaraları sağalmış Aysel'in verdiği qərar deyildi məsələn o. O qaçmaq məqsədi ilə məsələn getdi oxumağa. Getdi, okey, oxudu, elədi. Amma orada da baxdım ki, nə qədər möhtəşəm ətrafımda bir əhatəmdə olsa, çox qəşəng bir universitetdə oxuyuram, dərslərim çox maraqlıdır, zövq alıram hər şeydən. Amma yalnızlığıma qaçıram hər dəfə. Zövq ala bilmirəm, anda ola bilmirəm, oranı yaşaya bilmirəm. Mən qaçıram yenidən özümü tək otağıma. Və mən orada onun fərqinə vardım ki, yəni bu əslində heç bir məkandan qaynaqlanmır, insanlardan qaynaqlanmır. Bu mənəm əslində. Orada özümü gördüm. O demək ki, mən bir parçası ola bilmirəm, aid hiss eləyə bilmirəm özümü cəmiyyətə. Ola aid hiss eləyə bilmirəm. Yəni bu aid olmaq həm məni qorxudur ona görə. Aid ola bilmirəm. Eyni zamanda da təbii ki, qorxduğuma görə ola da bilmirəm və uzaqlaşıram. Həm də özümdən uzaqlaşıram eyni zamanda da. Yaradıcı qüvvə dediniz, yaradan dediniz. Yaradıcı qüvvəyə inanmıram mən. Amma bəlli bir bağlantı və s. qurduğum, söhbət elədiyimiz anlar olub. Bağlantı mı lazımdır bu yaradıcı qüvvənin huzuruna getmək üçün? Ya da meditasiya mı bizi ora çatdıracaq? Məsələn, mənim üçün meditasiyanı indi 10 dəqiqə civarlarına gətirə bilmişəm. Təzə başladığım zaman meditasiya mənim üçün çox ağırlı bir şey idi. Yəni, çox da rahatlaşdığım bir şey deyildi. 2 dəqiqə gözümü yummaq belə mənə cəhənnəm kimi gəlir. Deməli, bilirdim ki, indi bir şeylər olacaq, bir şeylər baş verəcək. Qeyri-dünyəvi şeylər yox, amma ümumiyyətlə də beynimin içi dağılırdı düşüncələrdən. Bu bağlantını qurmaq üçün o bağışlayan və böyük yaradıcıyla, ya da o enerji ilə, ya da o, nə bilim, təbiətin frekansı ilə, indi nədirsə o. Onun üçün bəlli bir yollar varmı? Bizi daha rahat aparacaq. Məsələn, mən psixoloqa gedirəm. Mənim uşaqlıq travmalarımla bağlı görürəm ki, okey də, mən psixoloqlar, özüm bilirsən, psixologiyaya çox da Freud qaynaqlı bir böyük marağım yoxdur. Freud'u sevmirəm çünki. Amma psixoloqun sadəcə bir şeyi var ki, mən görürəm ki, mənə çox düzgün sual verir. Yönləndirir. Yönləndirməsi yaxşıdır. Digər şeylərdən də okey, amma yönləndirməsi görürəm ki, çox yaxşıdır. Mən hara gedəcəyimi bilirəm, amma ünvanı bilmirəm. O ünvanı bilir. Həqiqətən də elə suallar verir ki, mən sadəcə deyirəm ki, amma mən iki dəfə özümü tanıdım. Mən bizim ilk qonağımız Mələk xanımın yanına gedirəm. Həqiqətən də çox böyük dəyişikliklər var. Çox böyük, özüm-özüm də görürəm. Amma yaradıcı qüvvə ilə necə? Yəni, neynəməliyik o bağlantını duymaq üçün, o sehri tilsimi dada bilmək üçün?
Əslində ilkin başlarda xüsusi bir üsullara, yəni üsullarla istifadə edib o qüvvə ilə hər nədirsə, hər adını kim nə qoyursa bağlana bilərik. Bu meditasiya ola bilər, bu yoga da ola bilər, bu bir sadəcə özümüzdə qaldığımız 5 dəqiqəlik vaxt da ola bilər, kitab oxumaqla ola bilər, yəni gəzmək də ola bilər təbiətdə, yəni hər bir şeylər bunu yarada bilərik. İnsandan insana fərqli bu dəyişir. Amma yəni o huzuru biz gərək o yüksəklərdə yaradanda axtarmayaq. Yəni bu dünyamızda da, bu yaratdığımız reallıqda da gərək o yaradanda tutalım, hansı mənaları yükləmişiksə, o burdakı reallığımızda da gərək olsun. Çünki əslində baxanda biz də yaradandan bir parçayıq. Yəni yaradan qədər əslində biz də ali qüvvəyik. Yox? Və Mən hə, oysa yox. Gördüm. Və buradakı reallıqda yarada biləndən sonra təbii ki, o meditasiyada köməyi olur ki, mən tutalım ki, 5 dəqiqə gözümü yumuram və özümü təsəvvür edirəm o reallıqda, oradakı huzuru dadıram, oradakı rahatlığı, güvəni hiss edirəm və baxıram ki, ha, məsələn, buradakı həyatımda o yoxdur, əksikdir. Çox insanlarda bu aludə bəzən halını alır meditasiya etmək saatlarla, çünki buradakı reallıqlarında yoxdur o və bu asıllıq yaradır insanda, bu da sağlam əslində bir şey deyil. Belə və... Başqa nə suallar, nə sual verdiniz? Yaradıcı qüvvə ilə bağlamaq, bağlantı yaratmaq. Aha. Yəni meditasiyanın özünü başlaya bilərsiniz 5 dəqiqədən, başlaya bilərsiniz 5 sonra 10, yarım saatda və yaxud da 1 saatda kimi də çatdıra bilərsiniz. Sadəcə insan üçün ilk başda çətin olur özü özüylə tək başına qala bilməsi. Onun üçün yəni fəlakətdir sözün əsl mənasında. Çünki heç vaxt bir yandan da özündən də qaçır. Ona görə çox insanlarla daha çox danışır, yəni fikrini yayındırır əslində özündən, fərqində də deyil, bunu qəsdən eləmir. Şuur altındakı olan bu bəzi, deyək ki, parazit düşüncələr. Düşüncə olsun və yaxud da hansısa bir nəyinsə yansıması nəticəsində, şuur altından gələn bu yansıma nəticəsində qaçır özündən və ona görə özündən qala bilmir. Yəni, eyni zamanda özünü tərbiyələndirməkdir o meditasiyada oturmaq, 5 dəqiqə fokuslanmaq nəfəsinə. Nəfəsi ala bilirmi həqiqətən insan doğru şəkildə? Yəni, çoxlarımız nəfəsi doğru şəkildə ala bilmirik. Bunun özünə başlamaq lazımdır. Doğru şəkildə nəfəs almaq, ondan sonra daxili dünyama dönmək. Bizim var bir gözümüz çölə baxan, bir də var üçüncü gözümüz daxili aləmimizə baxan. Əgər meditasiya edirsə, çakralardan biliriksə, üçüncü gözümüzə, içəri daxili aləmimizə baxır ki, daxili aləmdəki... Çakralarda biraz... enerjiyə bağlı bəli, məsələlər. Bəli, enerji mərkəzlərimizdir. Çakra bizim insanların enerji mərkəzləridir. Və hər birinin bir mövzu ilə, yəni bağlılığı var. Hərəsi bir mövzu ilə bağlıdır. Məsələn, var kök çakramız, hansı ki, kök çakrası artıq disbalanslıq olan insanlarda yaranır, aid ola bilməmək, ground deyilər, yerə, yer planetinin bir parçası ola bilməmək. Bu çox önəmlidir. O düz onurğa sütunumuzun son nahiyəsində, yəni başlanğıc yerində yerləşir və rəngi də qırmızıdır. Bu hallarda ola bilir və ona görə disconnected olur, əlaqə kəsilir özündən, əlaqə kəsilir qaynaqdan, əlaqə kəsilir ətrafındakı insanlardan. Bu çox önəmlidir, bazadır. Sonra ikinci var bizim sakral çakramız, cinsiyyət çakramız, cins orqanının üstündə yerləşir, rəngi aranjı rəngdir, görürəm burada aranjı qəşəng. Və bu zövq almaqdan, həzz almaqla, yaradıcılıqdan əlaqəlidir. Yadında da siz bir dəfə podcastına danışmışsınız, seksual enerjini əslində işə çevirməkdən, yönətməkdən, bu da çox önəmlidir doğru şəkildə. Çünki yarada bilər, əslində o enerjini biz götürüb yaradıcı qüvvəyə çevirib, nələrsə ərsəyə gətirə bilərik. Düzgün istifadədir. Düzgün istifadədir, eynən. Sonra var bizim, demək, ürək çakramız, mərkəzimizdir, duyğuların mərkəzidir. Ən çox zədələnən çakramız bu olur. Çünki bastırırıq duyğularımızı, bəzən yasımız olur, tutmuruq. Matəmimiz olur, tutmuruq, ağlamırıq, bastırırıq və təbii ki, bir gündə o, bayaq danışdığımız mövzuya dönürük. O, duyğuda emosional bədəndə yaranan, enerji bədəndə yaranan problem bastırılmış duyğu olur əslində, sonra hansı bir xəstəlik fəsad olaraq ortaya çıxa bilir. Duyğu olaraq. Duyğu əslində sonradan bu formada özünü təzahür elətdirir. Əslində onu buraxsaq, onu yaşasaq, yasımızı tutmağa özümüzə tanısaq, zaman tanısaq, özümüzə versək, bəzən
tez üstündən keçməyə çalışırıq, tez özümüzə doğru şəkildə zaman ayırmırıq. Sanki həyatımızda baş verib hansısa bir hadisə, onun nəticəsində depressiyadayıq və o depressiyadan tez çıxmağa çalışırıq. Okey, çıxmaq yaxşıdır. Sağalmaq, fərqində olmaq ki, bunun özü qeyri-sağlamdır. Bunun fərqində olmaq çox yaxşıdır. Amma özümüzə də zaman tanıyaq oradakı hisslərimizi yaşamağa. Çünki insani hisslərdir hər biri. Özümüzdən qaçmaq lazım deyil. Yəni o kədərdən, üzüntüdən, acıdan, itkinin verdiyi o yoxluqdan, yoxluğu hiss etmək. Yəni bunları hər birini yaşamağa özümüzə icazə versək, əslində daha rahat və daha huzurda olmuş olarıq. Nəinki belə. Sonra gəlir boğaz çakramız. Rəngi mavi rəngdir və bu da doğru şəkildə özünü ifadə etməyə gətirir, çıxardı, anlaşılmağa, başa düşülməyə. Sonra var bizim üçüncü gözümüz, bu da daxili gözümüzdür, eyni zamanda intuisiyamızdır. Bu bizim, yəni intuisiyası güclü olan insanlarda üçüncü gözlər açıqdır. Amma eyni zamanda da bu intuisiyasına... Biz ona bəsirət gözü deyirik. Bəsirət gözü deyirlər, eynən. Aha. Onu tərbiyələndirmək və onu inkişaf etmək, yəni onu formalaşdırmaq da olur. Yəni hər kəsdə bu intuisiya çox güclü şəkildə olmaya bilər. Amma bu olmayacaq mənasına gəlmir. Onun fərqində olaraq, onun üstündə işləyərək, əslində, duyğularımızın, hisslərimizə güvənərək, çünki güvənmirik deyə biz intuisiyamıza. Atırıq ən son plana, heç görmürük və o da təbii ki, bizim üçün özünü göstərmir həyatımızda. Amma bizim ən yaxın dostumuz düşünürəm ki, intuisiyamız olmalıdır. Məntiq, okey, şüur da çox önəmlidir həyatımızda, amma intuisiya da bizə doğru şəkildə həyatımıza yönləndirə bilər. Mən son vaxtlar deyim, təxminən bir 5 ildir ki, Yapon fəlsəfəsi və onların həyata baxışı ilə hissləri və duyğularla bağlı bir çox kitablar oxuyur və maraqlanıram. Onlarda bir, məsələn, bir Bushido bu döyüş yoludur. İkigai insanın özü üçün seçdiyi bir yoldur. Hər insan bir özü üçün yol seçir və öz ikigaisi olur. Və oxuyanda başa düşürsən ki, məsələn, Yaponlarda ürəyin üç mənası var. Yəni və hər biri ayrı-ayrı heroqlifdən bildirilir. Yəni bizim bildiyimiz ürək, sonra duyğusal ürək və onun başqa bir forması var. Ruhun başqa adları var. Bütün hisslərin adları var. Sən məsələn gülçülüklə məşğul olsan biz onlarla qoyuruq gül və gülçü. Onlar ikebana deyirlər. Yəni onun xüsusi bir adı var. Gülünlə məşğul olmaq onun üçün bir ruhsal bir aləmdir. Gülpərəst. Biz deyirik gülçüdür də, yəni sən gülə florist deyirsən, belə bir şey, qərb adı, o da bir şey adı. Amma onlarda bunun xüsusi bir adı var və məsələn, güldən nəsə bir kompozisiya düzəltmək və s. bir ruhsallıq var. Və ya məsələn, Yaponiyada belə bir şey var, əgər bir insan bir telefon köşküdür və telefon köşkü heç yerə bağlı deyil. Bir insana ölübsə gedir orada o telefonu götürür, sanki onunla danışmış kimi bir başlayır ağlamağa, ürəyini boşaldır. Ağlayır orada, telefonu asır və gedir. Biz isə deyirlər ki, balaca bir uşaq ya da, durək, kişi ağlamaz. Və ağlamağı bizə qadağan eliblər. Hətta insan kövrələndə belə özünü yığışdı. Baxırsan çənəsi əsir, amma özünü yığır da, toparlayır ki, ağlamasın. Ki qırağdan baxırlar ki, ağladı. Ağlamaq daha çox bizdə qadınlara aid olan bir şeydir. Nə qədər yuxarı səslə ağlayırsa, bu deməkdir ki, daha çox incidir və s. və s. Nə vaxt ağlamalıyıq? Ağlamalıyıqmı ümumiyyətlə? Kişi olaraq deyirəm. Əlbəttə, ağlamalıyıq və nə vaxt ağlamalıyıq sualına isə bizim ancaq daxilimiz cavab verə bilər ki, nəyə ehtiyacım var? Yəni, ehtiyaclarımızı dinləsək, ehtiyaclarımızdan yola çıxsaq və onları ehtiyaclarımızı əslində ödəsək, daha sağlam və daha özümüz olaraq yola davam edərik. Yəni, ağlamaq gəlirsə, okey, mən fərqində olmalıyım ki, nə mənə səbəb oldu? Özümə sanki üçüncü göz olaraq da qıraqdan baxım gərək. Quş gözlə deyirlər. Baxım ki, okey, həyatımda nələr cəryan eləyir, nə hadisə mənə hansı təsiratı yaratdı və bu hissi təbii ki, mən icazə verim ki, özümə də yaxşıyım. Bundan qaçmağa gərək yoxdur. Qorxmaq lazım deyil. Çox, sizin dediyiniz kimi, çox vaxt bizə qadağan qoyulub, hər birimiz əslində, mənim özümə də bəzən yadındadır ki, ağlama, orada ağlamağa heç nə yoxdur. Deyə bəzən susdurulmuşam və bunu çox bir insanda görəm. Hətta seans vaxtı, terapiya vaxtı çox insan ağlaya bilmir. Çox
məcbur da etməyə çalışır özünü ağlasın, ağlaya bilmir. Yəni o funksiya artıq insanda sanki yox olur. Sönüb. Amma ehtiyacımız varsa, bədənimizin ağlamağa ehtiyacı varsa çox gözəl əslində rahatlamaq, boşalmaq yoludur. Doğrudan da ağlamaq. Hisslərimizi sanki icazə veririk çıxsın. Nəinki biz içəridə onu sıxıb saxlayırıq. Sıxıb saxlayanda bizdən bir parça olurlar əslində. Elə bilirik ki, zaman ötdü, keçdi, unutdum, məsələ qutardı. Amma elə deyil. Artıq sənin bədənin o təcrübə elədiyin hər nədirsə onunla şahid olub. Onu daşıyırsan bədənində, o duyğuları daşıyırsan və sən nə qədər unutsan, unutduğunu zənn eləsən də o unudulmayıb. Sadəcə elə bilin ki, örtmüşəm bir dənə qapını, otağın qapısını açmıram. Elə bilirəm ki, o yoxdur. Amma təbii ki, onun orada olduğunu mən hiss eləməsəm belə, o özünü hansısa bir qərarlarımda göstərir. O oradadır. Zaten ona görə bəzən özümüzlə üzləşmək çox çətindir, çünki o bağladığımız qapıları açmaq məcburiyyətində qalırıq. Oradakıların tökülməsini istəmirik bəzən. Ya özümüzü qınaya bilərik, ya bəlkə o qədər acı verir ki bizə, heç o halımıza geri dönmək istəmirik. Amma hər şey orada gizlidir, doğrudan da. Hər şey o keçmişdə yaşadığımız, baş verən təcrübələrimizdədir. Onlarla üzləşmək, onları görmək, onları qəbul etmək, həzm etmək. Həzm etmək də bir çətin bir prosesdir. Və barışmaq. Ehtiyaclarımızı gərək dinləyək. Nəyə ehtiyacım var? Bu sualı gərək özümüzə verək. Doğrudan nəyə ehtiyacım var mənim? Məsələn, nəyin yoxluğunu hiss eləyirəm? Nə olsa özümü həqiqətən doymuş hiss eləyirəm deyək və yaxud da ki, İndi baxaq görək nəyə ehtiyacım var. Əylənərəm mi həyatdan? Həyatdan zövq almağım üçün məsələn, nəyə ehtiyacım var? Məsələn, çox insan arzu qurur, arzuluyur ki, tutalım, bu universitetə daxil olum və yaxud da ki, bu işdə sahib olum, artıq sanki özümü tamamlanmış hiss eləyəcəm. Əslində, baxmaqla və qaçır o arzuya çatmaq üçün, qaçır. Heç indi anın qədrini bilmir, indi anın dəyərini bilmir, yaşamır. Elə və bu anda baxmaq lazımdır ki, o yaşadığım arzuda, o çatmaq istədiyim arzuda nə var ki, mənim bu həyatımda yoxdur indi. Və mən sanki o arzu üçün yox, oradakı yaşadığım, yaşamaq istədiyim hiss üçün qaçıram. Və məsələn, burdan fərqinə vararaq ki, nəyin boşluğunu mən nə ilə doldurmaq istəyirəm. Və insan özü daima arzulayan bir maşındır. Yəni, heç vaxt onun arzusu tükənmir. Və əgər yəni arzuladığına görə eyni zamanda da gərək xoşbəxt olmağı və dəyərini bilməyi, sahib olduğu hər şeyin dəyərini bilməyi də bacarmaq lazımdır. Anı yaşamağı, prosesdən zövq almağı ən önəmli məqamlardan biridir. Nəticə odaqlı olmaq yox, prosesdən zövq almaq lazımdır. Əks halda o həyatdakı o ekstizi var, həyatdakı o həyəcan olsun, sevgi olsun, coşku olsun, onu yaşaya bilmərik. Onu ancaq gərək nəticəyə fokuslu olsa, ancaq o nəticələrdə görərik və o da bizim ümumilikdə götürdüyü təcrübəmizi, həyat təcrübəmizi özünü keyifli eləməz. Krishnamurti deyirdi ki, siz bir gülə baxanda o güllə bağlı düşüncələriniz o gülü görməyinizə mane olur. Və mindfulness dediyimiz fərqindəlik və başqa bir tərəfdən həm də bir şeyi çox bizə öyrədilən formada düşünməməklə əlaqəli bir yol təklif edir bizə. Necə eləyək ki, çox düşünməyək? Yəni, bu overthinking dediyimiz bir şey haqqında bu qədər bağlantılı formada düşünmək, bu dəlili dərəcəsində düşünmək, takıntılı da türkdə detalına demiş, qədər getmək. Detalına qədər getmək. Bunun qarşısın biz sakit oturaraq, nəfəs çəkərək mi almalıyıq? Yəni, buna necə mane olmalıyıq biz? Məsələ ümumiyyətlə, mane olmaq və yaxud da ki, məsələ onu aradan qaldırmaq olmamalıdır. Məsələ onu sağaltmaq, şəfalandırmaq olmalıdır. Yəni, məsələ onu anlamaq olmalıdır. Mən niyə beləyəm? Mən niyə bu qədər detallı düşünürəm? 100% onun bizə öyrətdiyi və bizə verdiyi, xidmət elədiyi hansısa bir duyğu his var ki, biz ondan tutunmuşuq. Ondan əl çəkə bilmirik.
Demek ki, mən bu şəkildə özümü güvəndə hiss edirəm. Detallarına qədər düşərək, hər şeyi detallı şəkildə analiz edərək, özümü güvəndə hiss edirəm. Və elə bilirəm ki, bunu təbii ki, şuur altı, təhtə şuurundan danışırıq. O elə bilir ki, qədərində düşünsə, yanılar, səhv eləyər və yaxud da ki, təhlükədə olar. Əslində, dərinlərdə yatan qorxularımız var bizim. O dərinlərdə yatan hər kəsdə bu fərqlidir. Dərinlərdə yatan qorxularımızla üzləşmək lazımdır ki, nəyin nəticəsidir ki, mən bu vəziyyətdəyəm, bu mənə necə xidmət edir? Çünki xidmət etməsəydi, həyatımızda olmazdı o. Xidmət edir bizə necəsə, bizə necəsə fayda verir bir yandan. Özümü güvəndə hiss edirəm. Əks halda rahat ola bilmərəm. Mən gərək bir dənə tutalım qərarı, yüz ölçüb bir biçməliyəm. Mən intuisiyamın səsinə, məsələn, güvənib hansısa bir addım ata bilmərəm. Bu overthinkingli də oradan başlayır. Həddindən artıq düşünmə də oradan başlayır. Mənə verdiyi, xidmət elədiyi hansı bir duyğudan tutulmuşam mən. Buna baxmaq lazımdır. Və mindfulness buna kömək eləyirmi? Buna kömək eləyir təbii ki. Çünki həmin o mindfulness çalışmaları ilə biz dərinə düşüb öz qorxumuzu da görə bilərik, anlaya bilərik. Yəni anlayandan sonra daha rahat olur ki, mən niyə beləyəm? Çünki bayaq dediyimiz kimi, hər şey zəncirvaridir bir-birindən, həyatımızdakı baş verən, cəryan edən hər şey. Anlamaq lazımdır ki, bu niyə var həyatımda və bu mənə necə kömək edir ki, mən bunu hələ də saxlamışam həyatımda. Belə. Bəzi insanlar var, müəyyən bir şey baş verəndə onu daha problematik görürlər. Daha da büyüdürlər, daha da şirlər, faciə bir senarisi yazırlar. Bu olmasa bu oldu, bu olmasa bu oldu. İlə insanlar var ki, burada bir o faciələşdirir, olsa deyir ki, burada faciə yoxdur. Yəni, bunlardan hansı düz deyil? Yəni, biri inanılmaz dərəcədə soyuqqanlı, burada faciə yoxdur. Nə olub da, oldu və keçdi. Həqiqətən olub keçirmi? İkincisi isə artıq böyük bir tablo çəkir. Yəni, Waterloo savaşının tablosu kimi bir tablodur, hər xırda elementə qədər var orada. Bunun hansı düz deyil? Ümumiyyətlə, bir hadisə baş verəndə həyatımızda. Bu ayrılıq ola bilər, bu birləşmə ola bilər, bu həyatımızda faciə ola bilər, şəxsi faciəmiz ola bilər. İşdən çıxarıla bilər, adam var ki, işini ona görə dəyişmir ki, mən danışa bilmərəm, başqa birdən iş tapmadım mən. Bax, o balans deyir ya ki... Müxtəlif o rəsimlərdə də göstərilir bir insanın balansı. Məsələn, Da Vinci'nin o balanslı insan desək adına uçur. Bu balansı necə tuta bilirik? Və ruhun balansı da mı bu? Ümumiyyətlə, o deyir sizə, insan var iki növ ki, biri çox böyüdür, həddən artıq, biri də onu problem kimi görmür. Elbəki kimsə daha üzr istəyir sözü gəlsə, elbəki kimsə o problemi görmək istəmir. O birisi isə problemi ona görə böyüdür ki, ya... Aç gözü, bax da, bu boyda problem. O da ki, burada problem yoxdur, sən niyə şişirdirsən bunu? Əslində, heç biri sağlam deyil. Heç biri sağlam deyil. Elə insan var ki, gözünə deyilər rozvi, açıq, pəmbə açıqlar taxır, çəhrayı açıqlar taxır və qaçır özündən, aldadır özünü, dürüst deyil, əslində, səmimi deyil o insan özündən. Bu şəkildə sanki survive eləyir həyatına, xilas eləyir özünü. Amma nə qədər qaça bilər ki? Günün birində üzləşəcək, günün birində o qaçdığı hər nədsə gəlib onu tapacaq. Və qorxduğu nəticə gəlib onu tapacaq. Bu da sağlam şəkildə deyil və həddən artıq böyüdən də sağlam, təbii ki, yanaşma deyil. Sadəcə, insan gərək bilsin ki, başına hər nə gəlməsindən asılı olmayaraq, mən öhdəsindən gələ biləcəm onun, mən onun başı eləyə biləcəm. Bu duyğu lazımdır. Ola bilər işdən də çıxım və yaxud da ola bilər ki, kimisə itirim. Bu, heç kim sığortalanmayıb. Heç kim heç nədən sığortalanmayıb. Amma bilsək ki, başıma gəlməyin, nəyin gəlməyindən asılı olmayaraq, mən başıma gələn hər bir şeylə baş eləyə biləcəm. Yəni, həyat davam edəcək, onsuz da o məni əzməyəcək, o məni məhv etməyəcək, o məni baxmaq lazım ki, hansı duyğulardır ki, qorxuram məni nə başıma gələ bilər. Mən onların öhdəsindən gələ bilərəm. Bu artıq düşüncə tərzi olanda və artıq təbii ki, mənim bədənim də, mənim ürəyim də o güvəni hiss eləyəcək. Və həyatımdakı cəryan elə hadisələr də ona uyğun olacaq. Çünki insan yəni elektromaqnit dalğalar yayır enerji olaraq və bu yaydığımız düşüncələr, yaydığımız hisslər hamısı ətrafımızdakı baş verən hadisələrə də cəryan eləyir. Və
balanslı olmaq üçün nə etmək lazımdır? Balanslı olmaq üçün baxmaq lazımdır ki, mən gərək özümə icazə verim hisslərimi yaşamağa. Hisslərimizi yaşamaqdan çəkinməməliyik bir nömrədə. İkinci, özümüzə zaman ayırmalıyıq mütləq şəkildə. Bu ola bilər 10 dəqiqəlik gəzmək, səhər qaçışı ola bilər. Bu ola bilər axşam hansısa bir kitabı götürüm özüm üçün, çəkilim bir küncümə orada oxuyum. Meditasiya ola bilər, yazmaq ola bilər. Yazmaq vərdişi insan üçün çox böyük bir effektə malikdir. Səhər tezdən məsələn yazmaq, axşam yazmaq ola bilər. Hər səhər və axşam arasında da fərqləri var yazmaq. Səhər yazarkən biz özümüzü tanıya kəşf eləyə bilərik. Axşam yazarkən isə yorğunluğumuzu, sanki içinimizdəki yükləri tökə bilərik kağıza. Yəni tam fərqli məqsədlər üçün istifadə olunur. Baxmaq lazım ki, mən nə axtarıram, mənim nəyə ehtiyacım var. Sonra meditasiyanın özü bayaq dediyim kimi çox ciddi şəkildə kömək eləyə bilir. Mindfulness çalışmaları, ona daxildir yoga, ona daxildir nəfəs hərəkətləri, sadəcə oturub nəfəs eləmək, idmanın özü. Mütləq şəkildə özümüzlə baş-başa qalmaq, özümüzü anlamaq, öz içimizə dönmək və öz içimizdəki ehtiyaclarımızı görüb onunla yola çıxaraq həyatımıza davam eləmək lazımdır. Çünki heç kim heç nədən qaranti olmayıb, yəni heç nə sığortalanmayıb. Və ayrılıq da mümkündür, xəyanət də mümkündür hər kəs üçün, hansısa bir qəzada, hansısa bir hadisədə. Niyə xəyanət edir ki, insanlar? Əslində düşünürəm ki, insan bir yerdə özünə xəyanət edir. Bu, özündən doğan bir, bu acılıq ola bilər, məsələn, hansısa bir hissə olan boşluq ola bilər. Hansısa boşluq var və mən o boşluğu hər hansısa tutalım bir qadınla doldurmağa çalışıram. Və o boşluğun əslində çox səbəbi bəzən, mən gördüyüm səbəblə, analar olur. Ana sevgisini tam hiss edə bilməmək. O ana sevgisinin acılığı elə bir hissdir ki, yəni dipsiz quyudur. O quya nə qədər su tökülük tökə, heç vaxt olmayacaq. Nə qədər insanın gətirdiyi sevgi olur olsun, heç biri ana sevgisini doldurmayacaq. Yəni, qayğın da başqa yerdə gördüyünə görə gedir ora. Eynən, gedir ora. Və təbii ki, bu axı təmiz, saf və sağlam olmadığına görə müvəqqəti çəkir. Daimiyə də keçə bilərdi. Tapla bilərsə əslində bir yerdə, daimə keçə bilər. Onda biz bunun niyə adını xəyanət deyirik? Bunun adı seçimdir də. Bu xəyanət deyil, xəyanət, hə, nə isə deməmək, yalan, yalan var da. Aldatmaq. Amma xəyanət dedikdə, biz axı bu insanı bir seçimi var. Dediyiniz kimi də bir boşluğu var. Yəqin ki, bir kontaktı yoxdur, bir kontakt kəsilib də, bir radio dalga denirsə bunu. Bu dalga kəsilib. Bu dalganı başqa bir yerdə tapıb da. Başqa bir stansiyaya köklənə bilib. O köklənmə stansiyasında xoşbəxt olub. Sadəcə buna möhür var ki, sən xəyanət eləmişsən. Okey, mən deməmişəm onu. Mən deməmişəm. Amma deməməyin bir səbəbi ola bilər, ola bilərmi ki, qarşı tərəfin sərt, amansız və manipulyativ reaksiyasından doğaraq mən bu sözü demirəm də. Axı, biz bilirik ki, qadınlar da orada manipulyasiya edə bilərlər. İki uşağımız var, bir uşağımız var, mən sənə həyatıma əsr edim, sən də getdin ansısa bir dütün yanına. Bizdən bilmirsən, o dütlə mənim nə alışverişim olub. Söhbət pul verib seksual münasibət almaqdan getmir də, kimdənsə bir enerji alışverişindən gedir. Bir qadınla tanışlıqdan və ondan xoşlanmaqdan və ondan eyni tezliyə köklənməkdən gedir. Biz niyə görə bunun adını amansızcasına xəyanət qoyuruq? Bu hətta qadına da aiddir. Mən təkcə kişi tərəfdən danışmıram. Bu qadına da aid ola bilər. Yəni seçim eləyib səni, amma sonra başa düşüb ki, bu sadəcə sənə bağlanıbmış, amma əsas sevdiyi adını bu cür qoysaq digəridir. Sadəcə kişinin reaksiyasından qorxduğuna görə o an artıq ya gizlin eləyir, ya da açılana qədər şey eləyir, ya da ki onu öz içərisində bastırır. Niyə buna sərt xəyanət adı qoyuruq ki? İnsanın təbii ki, özgür, azad şəkildə iradəsi var, seçim haqqı da var bu deməkdir. Təbii ki, seçimlərindən yola çıxaraq qərar verə bilər, seçim eləyə bilər. Çox təbii haqqıdır. Amma bunu gizlədərək, bunu artıq örtbastıq edərək, bunu artıq yalan danışaraq edilirsə, bu sağlam bir yanaşma deyil. Yenə qayıdırıq qorxulara. Demək, manipulyasiya edilməkdən qorxur və yaxud da hər hansı bir orada qorxuları varsa, nə ilə üzləşməkdən qorxur, ona baxmaq lazımdır ki, nə ola bilər, başıma ən pis nə gələ bilər.
Mən niyə gizlədirəm bunu? Açıq desəm nə ola bilər? Aşkar bu şəkildə bu münasibəti hər kəs tərəfindən bilinən bir münasibət yaşasam bu xanımla nə ola bilər? Valideynimi mən qınayar? Qınaqdan mı qorxuram? Günahlandırmaqdan mı qorxuram? Artıq dərinə düşürük ki, okey, günahlandırmaqdan qorxuramsa, kim məni günahlandırıb və kimin mənə günahlandırdığı o hissi mən hələ də daşıyıram. Hələ də o vicdanım susmuyub, özümü günahkar hiss edirəm. Oradakı mənə qayıtmamaq üçün indiki münasibətimi də gizlədirəm. Bilirsiniz, hamısı çox yenə deyirəm əlaqəlidir. Biz əslində bir yerlərdə özümüzdən qaçırıq və onu örtbasdıq eləməyə çalışırıq. Amma günün birində yenədən partlayıb o gələcək ortalığa biz onu yaşayacağıq. Yəni ki, qaçmaq mümkün deyil. Biz daha mı çox başqasına görə öz həyatımızı məhv eləyirik? Yəni, valideynlərdən gəlir də, mənim anam mənə tez-tez deyirdi ki, mən sənə görə gəncliyimi yaşaya bilmədim. Mən yaşayardım borculum da, mən neyim? Yaşayardım. Yəni, mənim Allahımla neydi ki, sən gəncliyini yaşayasan, mən ümumiyyətdə olmayayım. Yəni, mənə niyə minnət qoyursan da? Hayda! Ya biz doğrudan qurban mı veririk həyatımızı? Yəni, ailəyə, bəlli fikirlərə, bəlli şeylərə ki, birdən mən filan şey eləyərəm, filan kəsi bədbəxt eləyərəm. Qoy, xoşbəxt olmayayım. Özündən vazgeçmək. Eynən, qurban rolu oynamağı sevirik də. Ya da, məsələn, fikirləşirik ki, filan kəs pis olmasın, mən pis olum. Var elə yanaşan, xüsusən də xanımlarda, bizim cəmiyyətdə xanımlarda görmək olar ki, qurban psixologiyasında olan insanlar var, hansı ki, özlərini, məsələn, atırlar, ən son plana əsas olur uşaq və yaxud da həyat yoldaşı, özləri ümumiyyətlə onlar üçün yoxdurlar. Bu, heç bir halda yəni, qəbul olunmazdır. Niyə? Çünki insan özüdür qaynaq. Bir insanın özü sağlam olmasa, nə qədər ətrafındakı insan yaxşı olur olsun, yəni bir yerə qədər kömək eləyə biləcək o onsuz da ətrafındakı insanlara. Özü get-gedə verdiyinə görə, ancaq heç vaxt alıb qəbul edə bilmədiyinə görə o həyatdakı bütün hissləri. Verdiyinə görə günün birində tükənəcək və günün birindəki buna görə üsyan edəcək. Ki mən mamanızın dediyi kimi sanki bir mənada başına vurmaq olur ki, mən bunu sənə görə eləmişəm. Amma təbii ki, uşaq bunu istəməmişdi. Və qurban psixologiyası çox vaxt yenə deyirəm, qadınlarda olur və bu eyni zamanda bizim genlərdən də keçən çox faktorlar var və görüb götürdüyümüz çox vərdişlər, həyat tərzləri var. Öz nənəmizdən, öz anamızdan götürdüyümüz. Hətta bəzən o çərçivədən qırağa çıxıb hərəkət etməyə bəzən qorxuruq ki, məni anam tərəfindən qınanlaram, valideynlərim tərəfindən qınanlaram, məsələn, boşanmaq ola bilər. Çox qəbul olunmazdır. Mənim anam da eyni hadisəni yaşayıb, amma nə deyirlər, dizini qır, otur yerində, evində. Yəni, bu qəbul olunmazdır. Ya meydin gəlsin, ya da gəlmə. Eynən. Orada bir artıq hörmətsizlik də var təbii ki, anlayış yoxdur orada, sevgisizlik. Yəni, onun diblərdə də yatan duyğular var ki, hansı ki bizi gətirir, sonda depressiya sala bilir və yaxud da həyatımızı bir yerdən sonra sağlam şəkildə irəliləmək, davam eləmək çətin ola bilir bizim üçün. Və başlayırıq, özümüzdən ayrılmışıq və başlayırıq başqa bir şeydən tutunmağa. Əslində, fərqinə deyirik ki, biz özümüz özümüzdən qopmuşuq. Biz özümüzdən konnekt olmalıyıq, birləşməliyik. Özümüzlə o əlaqəni qurmaq üçün, məsələn, meditasiyada fərqindəlik, yaradan tapşırıqlar etmək çox-çox böyük rolu olur. Bir də insan gərək kimliyindən asılı olmadan özünü qoysun həyatının mərkəzinə. Yəni, bu eqoistik deyil. Çox vaxt bunu eqoistiklə səhv salırlar ki, həyatının mərkəzinə özünü qoysa bu insan eqoistdir. Narsistdir. Yox, yəni eqoist, narsist insan deyir ancaq mən. Ancaq sən olanda təbii ki, problem ola bilir. Amma birinci sən, sonra başqaları olanda bu çox normal və olması gərəkən də budur. Hər kəs elə olsa necə gözəl, sağlam ata-anamız, ailəmiz olar bizim. Nəinki bizi qoyan həyatlarının mərkəzinə, özlərini görməyən, tükənən, xəstələnən hər hansı bir formada, sonra da bizi günahkar bilən. Belə, bu bir hər dəfə gedəndə samolyotda deyirlər, təyyarədə deyirlər, birinci maskanı özün tax. Sonra övladına qoyarsan, taxarsan. Əmin ol ki, sən sağlamsan, əmin ol, kömək eləyə biləcəksən, ondan sonra kömək elə. Fədakarlıq, yəni kömək etməz insana.
Əksinə daha çox panikaya düşəcək, çünki nəfəsin kəsiləcək. Eynən. Və heç nə eləyə bilməyəcək. Heç nə eləyə, bəlkə də uşaqdan sonra ətrafdakı insanlara da ki, faydan toxuna bilər. Bu, müəyyən bir insanın bir halı var da. Mən ilk dəfə bu psixoloji hallar, insanın ruhdan ruha dəyişməsini baxmayaraq ki, 2000-ci ildən ibadətdəyəm, amma mənim indiki ibadətimlə 2000-ci ildə başladığım ibadət arasında çox böyük fərq var. Əvvəllər bir qorxu üçün oyda bu günah eləmişəm, bunu təmizləmək lazımdır. Sanki bir sayğac rol oynayırdı da. Yəni eləmişdim. Hə? Yox, heç eləmişdim. Yəni dediyim odur ki, yəni biz belə bir təlqin var da, insan doğulduğu andan günahkardır və ömrünün axına qədər günah edəcəksən, bunları təmizləmək üçün mütləq sən yalvarmalısan, namaz qılmalısan, diz çökməlisən, səcdədən başı qaldırma, bəs sən dünyanın ən böyük günahlarını eləmişsən. Amma biz bilir ki, dinin hətta şeyinə getsək ki, orada şərik qoşmursansa, bu ən böyük günahların sələmdir, filandır. Bunlarla məşğul dörsənsə, böyük ölçüdə sənə şansın var, yanmayasan. Yəni, mənim şansım var. Hə, yəni, mən din şey eləmək istəmirəm, amma bu Paulo Coelho'nun Veronica özünü öldürməyə özünü öldürmək istəyir kitabında və onun bir neçə əsərində insanların ruh halından danışır. Elə əlkimiyyatçının özü də insanın ruh halındadır. Onun elə bir ki, ruhu gedir səyahətə. O, bizdə isə sanki bəlkə də bu sovet realizmi və sovet ədəbiyyatının təsirindədir ki, ruh əsərləri demək olar ki, yoxdur. Biz elə bir ki, ruhumuzu unutmuşuq. Doğrudan da elədir. Bu, yəqin ki, sovet realizmindən bağlıdır. Necə ola bilir ki, Hindistanda bu ruh var, Çində bu var, Yaponda bu var, hətta müsəlman ölkələrinin bir qismində də bu ruh var. Amma bu coğrafiyada əsas fikir istehsal etmiş bu Azərbaycanda söhbət orta əsrlərdən gedir. İndi bu ruh yoxdur. Biz ruhumuzu nə vaxt tapa bilirik, necə tapa bilərik? Ruhani insan deyəndə bizdə yalnız namaz qıran Allahu Ekber deyən adam nəzərdə tutulur. Amma əslində hər bir insan ruhani ola bilər. Bu necə tapa bilər insan öz ruhunu? Neynəməli ki, öz ruhu dərinə enmək? Mən 38 yaşımda başlamışam dərinə enməyə. Mən 38 il sadəcə belə üzdə çapalamışam da, dayazda üzmüşəm. Əslində 2020-ci ilə hətta fərqindəlik ildi deyirlər. Çünki çox insan sanki ayıldı, sanki oyandı, yatmayan, yuxudan oyandı sanki. Və bu ruhu sanki tapmaq yox, ruhun fərqinə varmaq lazımdır. Mən elə deyərdim. Yəni, çünki o zaten var. Düzdür, bəzilərimiz üçün olmasa da var. Onu görmək istəmək, həqiqətən, onu fərqinə varmaq lazımdır. Və fərqinə necə vara bilərik? Yenə deyirəm, içimizə dönərək. Məsələn, namaz onlardan birinin ən gözəl yollardan biridir. Amma namazı da şərtli şəkildə qılmaq yox. Həqiqətən ibadət edərək. Yəni, yanmayım deyə yox. Və yaxud da ki, nəyinsə xətrinə yox. Yenə şərt deyə gəlir, hansı ki, valideynlərimiz bizə öyrədirlər. Sufilərdən bir yanacağını bilə-bilə namaz qılasan. Eynən, sufizm. Sufizm də eynən. Tək, sanki, yəni, hər şeydə bir yerdə yəsində yaradan var. Yaradan əslində hər yerdədir. Bizdən də bayaq deyirəm, yəni bir parçamızdır. Onu tapmaq yox, onu görə bilmək lazımdır. Onu görmək üçün də özümüzə dönmək lazımdır. Özümüzə necə dönə bilərik? Özümüzə, yenə deyirəm, zaman ayıraraq. Məsələn, türklərdə bir söz var, bizdə Azərbaycanca bilmirəm, inzivaya çəkilmək var. Hansı ki, bunlar buddistlərdə də var. Çəkilirlər, məsələn, bir 10 günlük, bəzən 2 günlük, bəzən 5 günlük özlərinə. Çox çətindir əslində özlərindən qalmaq. Amma bu, çox böyük bir, sanki sonunda tapıntı gətirəcək. Çox şey tapmış olacaq insan, özünü tapmış olacaq, ruhunu tapmış olacaq. Özündə, əslində, ətrafda axtardığı problemləri, gördüyü problemlərin əslində qaynağına düşüb özünü görmüş olacaq. Əslində, Sadqurunun bir dənə sözü var, deyir ki, bir proqram var, Inner Engineering, daxili mühəndislik, çox möhtəşəm proqramdır, qoşula bilərsiniz əslində ona, məsələn, online-də özdə. Deyir ki, orada daxilini, ruhunu, ürəyini, yəni ümumiyyətlə duyğularını
qura bilməkdən, yarada bilməkdən söhbət gedir. Deyir ki, ətrafdakı hər şey sənin kontrolun kənarındadır, yəni dışındadır, xaricindədir. Sən heç nəyi kontrol əslində eləyə bilməsən. Nə qədər düşünsən ki, qaynanan problemdir, nə bilim, ölkən problemdir, maşınındır problem. Əslində sənin kontrol edə biləcəyin, amma o mənada kontrol yox, həqiqətən düzəldə biləcəyin, sağalda biləcəyin ancaq sənsən. Yəni, problemi onlarda axtarmaqdansa, özünə dön, özünə bax. Və başda özündən. Çünki budur əslində, özünü hər yerə daşıdığın da budur, bədəndir, ürəyindir. Özünə getdiyindir. Yəni, məsələ yenə də özümüzdə bitir. Özümüzdə başlayır, özümüzdə də bitir. Belə. Biz də deyilir, çox dərinə inməyib, kesin də bilməyilir. Tura, podcastlar olsa çox dərinə inməyib, başınız xarab olar. Asılı olmaq, asılı olmaq başqa bir şeydir əslində. Deyirəm, deyirəm, o meditasiyadan asılı olan insanlar var. Hansı ki, yenə deyirəm, o huzurudur, o hansı axtardığı duyduğudursa, onu orada tapmağa çalışır və aslı qalır bir yerdə. Amma ətrafa verdiyimiz enerji də şeydir də. Gəlmişsiniz bura bir ruhani yer. Ruhani bir yer. Sakit verir. Sakitcə qulaq asın. Uçacaq biraz. Qafqazlılar xoşbəxtdir. Qafqazlılar xoşbəxtdir. Baxır, yəni hansı nöqtəyi nəzərdən cavab veririk. Əslində, bu ruhsallıq yolundan, perspektivindən danışmaq gərəkirsə, Qafqazda baş verən, təbii ki, bizdən hələ əvvəl yaşamış insanlar, əcdadlarımız belə, biz onlardan yenə də bir parça olduğumuza görə, onların yaşadığı duyğuları üstümüzdə, DNA-mızda, genetik kodlarımıza daşıyırıq. Yəni, çox vaxt, çox güman ki, uduzmuşuq, əzmişik, əzilmişik. Əgər yenidən ruhun təkamül keçib, yenidən dünyaya gəldiyinə inanırıqsa, və bizim ruhumuz onun şahid eləyibsə və indi tutalım xoşbəxt olsaq belə, dərinlərdə bir yerlərdə əslində axtarsaq görərik ki, bizim köklərimiz hara dayanır və nələr çəkiblər. Və o torpaqların, yaşadığımız torpaqların çox böyük enerjisi var. O Qafqaz torpaqları nəyə şahid olub, nə yaşayıb? Əslində onun energetikasıdır da bizə. Eynən. Eynən. Çünki yəni, heç bu coğrafiyada əslində doğulmamızın özünün təsadüf olduğuna inanmıram mən. Yəni, mütləq ki, vardır burada da bir səbəb ki, mən bu coğrafiyada doğulmuşam. Mən Yaponiyada doğula bilərdim, mən Hindistanda da doğula bilərdim. Amma buradadır. Demək ki, mən buradakı yaşayan... Əvvəlki mənim... həyatımızda nəsə böyük bir günahımız olub. Günah. Və yaxud da hələ də öyrənmədiyimiz nəsə var ki, tamamlanmıyıq. O ruh hələ də yaşayır burada. Və o ruh hələ də o dərslərini öyrənməyə çalışır. Baş verən, həyatdakı baş verən hadisələrindən, cəriyan edən hadisələrindən. Çünki o öyrənməsək, yenə qalırıq o döngünün içində, yenə fırlanırıq, heç cürə çıxa bilmirik, ölürük, yenidən gəlirik dünyaya, eyni hadisələr cəriyan eləyir, fərqli bədəndə, fərqli hadisələr, fərqli əslində ölkədə. Amma vəziyyət eynidir nəticə olaraq. Yaşadığım hisslər eynidir, dəyişməyib heç nə. Ta ki, mən dərs alana kimi. Bu günlərdə bir filmdən eşitdiyim bir ifadə vardı, çox xoşuma gəldi, onu da bir yerə özüm üçün qeyd edim. Deyir ki, seçimlərimiz elə özümüzük. Nə seçiriksə özümüzük. Yəni, nə isə, mən bu stəkanı seçirəmsə, bu artıq mənəm. Və Epidokl deyəsən, səfirəmsən, Yunan filosofuna sual verirlər ki, niyə görə it həmişə eyni daşın üstündə yatır? Caviri, yəqin ki, daşla it bir-birinə oxşardı ki, o gedir, orada yatır. Buna bir geniş anlamda baxsaq. Bizim seçimlərimiz elə özümüzün əksi demək deyilmi? Bizdən bir parçadılar, eynən. Hə, biz özümüzü seçirik də, əslində özümüzə uyğun bir şey seçirik. Yəni, özümüzü görürük qarşı tərəfdən. Mevlana'nın bir sözü var, deyir, baxdığım mənim, amma gördüyün sənsən. Bu stəkan da ola bilər ki, fərqlidir, amma mən bununla özümü görürəm. Və yaxdansa bir seçimdə mənə yansıyan, mənə xitab eləyən nəsə olduğuna görə, onu gördüyümə görə onu seçirəm. Yəni, burada həyat yoldaşı seçimində atanı oxşayan və ya özvə xasiyyətçə oxşayan və ya zahirən özvə oxşayan, bəzən dilləri həyat yoldaşları bir-birini oxşayan. Çünki sanki özvə oxşayan birini tapırsan deyə. Yəni, özüvə oxşama. Bu elə bilir ki, narcisin o öz əksindən vurulması kimidir də. Yəni, sən zahirən özüvə oxşayanı seçirsən. Məsələn, elə insanlar var ki, onlar
Sən tutaq ki, bir həyat yoldaşından boşanır, onun ikinci sevgilisi var. Vaya, bunun beş sevgilisi olub, kişi və qadın fərq etməsə. Bütün sevgililər bir-birinə oxşuyur. Adları falan fərqlidir, biraz şəkillərində fərq olur. Amma tipaj... Əziyyət çəkməyib. O insan demək ki, tapmadığı nəsə var. Hə, bütün sevgililəri hamısı bir-birinə oxşuyur da. Yəni, baxırsan ki, bu buna oxşuyur. Elə bir ki, eyni adamı seçir. Amma müxtəlif... Bədənlərdə. Nədir bu? Necə olur, bu? Bir adam baxırsan ki, bu necə? Və ya, bir dəfə mən belə bir video çəkmişdim o şeydə, Ukraynada. Onlarda bir rüşvət muzeyi deyilən bir muzey var. Keçmiş prezidentlərinin villasını eliblər. Gəlirsən oraya, orada müxtəlif. Orada onun həyətində də o adam maral saxlayırmış. Keçmiş Ukraynanın prezidenti. Və orada bir maral gedir. Arxasınca bir dənə də uzun qulaq gedir. Maral hara gedirsə, uzun qulaq da onun ardınca gedir. Belə bir video oldu ki, yəni hər yerdə belə ifadə belə idi də mən tərəfindən ki, hər maralın yanında bir dənə eşşək var. Bəzən olur ki, çox gözəl bir xanım olur, amma yanında elə qaba, köbut. Baxırsan ki, bundan bir-birinə yaraşmır da, bunu necə seçib? Və ya bir oğlan deyirlər ki, yanında bir xanım gedir, deyirlər ki, bunu niyə onu seçib? Yəni nə şeyləri var ki, bunlar bir-birinə əksdirlər. Bəzən insanlar onların yerinə qərar verir ki, bunlar bir-birinə uyğun gəlmir. Necə bunlar bir yerdədir? Eşşək S-klasdan gəlirsən. Yəni, nədir bu? Bu seçim necə olur ki, biz deyirik ki, bunlar bir-birinə yaraşmır, amma bunlar birlikdədirlər. Nə bağlayır? Bəlkə onun özünün içindəki adam elə onun yanına bədən olaraq yerləşib. Elə o xanımın içindəkidir də, o bədən olaraq onun yanındadır. Budur. Eynən, məsələ odur ki, biz ətrafımızdakı insanlar bizim əslində güzgümüzdür. Bizim yoldaşımız əslində bizim güzgümüzdür bir yerdə. Onu bizə göstərir, özümüzü bizə göstərir. Bəzən olur ki, heç çox qəribə bir hallarına rastlaşırıq ki, mən necə bu insanı seçmişəm? Əslində dönüb baxsa içinə, görər ki, özü də o insanın əslində o xasiyyətindən bəlkə də bir parçadır, özünü görmək istəmir və təbii ki, öz, qarşı tərəfdə nəyi bəyənmiriksə, nə bizi çox qıcıqlandırırsa, nəyi görmək istəmirsə, o bir səbəbi var. Çünki mən əgər bir şeydən qorxuramsa, demək ki, bu hissdən tanışam. Başqa cür o məni necə hissləndir, qorxuda bilər ki? Demək ki, mən onun yaşamışam ki, artıq o məni qorxudur. Bu da onun kimi. Bu elə bir şeydir ki, bu mənim özümdə görmək istəmədiyim, özümdən qaçdığım bir nüans var, o mənə göstərməyə çalışır. Yəni, münasibətlərdə, xüsusən də ikili münasibətlərdə, insanlar bir-birlərinin güzgülüləridirlər. Ora baxdıqda, yəni yaxşı və pis tərəflər ilə bərabər, yəni bütünlüklə, biz özümüzü də görə bilərik. Budur məsələsində və təbii ki, bayaqdan danışırıq ailə aldığımız, uşaqlıqda aldığım travmalarımız. Onların da nəticəsi var. O 5 dənə sevgilisi olan insan məsələn. Hələ də fərqində deyil ki, axtardığı başqa bir şeydir, amma qadında axtarır məsələn onu. Fikirləşmir ki, o axtardığı əslində qadının bəlkə də ona verəcəyi bir şey deyil. O nə qədər partnyor dəyişsə də, o tapa bilməyəcək əslində nə qədər ki, fərqində olmasa. Özünün içindəki boşluğunun. Necə fərqində olacağına bax. Bu elə olmur. Yox, elə olmur. Nə başa düşəcək? O nə vaxt başa düşəcək? Elə olmur təbii ki. İnsanın özünü qıraqdan görə bilməsi, o bayaq dedik, quş gözü ola bilməsi çox çətindir ilk hallarda. Bunun üçün, məsələn, psixoloqlar, terapiyalar və ya fərqli-fərqli prosedurlar var ki, professional dəstəyi almaq mütləqli bu səviyyə, bu dərəcədə ki, kimsə məni qıraqdan güzgü ola bilsin, mənə sağlam şəkildə məni göstərə bilsin. Necə ki, siz deyirsiniz ki, doğru şəkildə məni yönləndirir. Mən artıq özümü görürəm. Çünki mən danışıram. Əslində, psixoloq dinləyir sadəcə. Bu çox gözəl bir metoddur ki, insan özünü eşitsin. İnsan özünə qulaq alsın. Bəzən elə sözlər çıxır ki, ağzımızda. Biri qalır ki, uydu, mən dedim o sözü. Yəni, mənim ağzımdan çıxdı bu söz. Heç fərqinə varmadığımız şeylərin fərqinə vara bilirik danışarkən. Və insanlar, psixoloqlar və yaxud da bu tip terapistlər bizə, özümüzü görməyimizə kömək edə bilər, vasitəçi ola bilirlər. Və çünki insan öz yaşadığı hadisələrindən, travmalarından o qədər emosional bağı olur ki, o emosiyaları qırağa qoyub özünü görə bilməz sağlam şəkildə. Özünə quş gözü olaraq baxa bilməz. Çünki o qədər yapışıb qalıb ki, burada. O qədər sarsılıb ki, oradakı tutalım anasının ona elədiyi haqsızlıq. O qədər onun üçün qəbul olunması ki, o haqsızlığa obyektiv gözlə baxa bilməz. Baxa bilmir də. Bu normaldır. Yəni, hər birimizin həyatında baş verən bir hadisələr olub, yəqin ki, hələ də var. Ki, bu hadisələr zamanı bizə lazımdır kimsə, professional
biri dəstək olsun. Yəni adicə dostumuza da danışarkən görürük ki, çox rahatlamış hiss edə bilirik. Dostla da bölüşmək, ətrafdakı tanışlarla da bölüşmək bizə çox qatqısı olur. Amma dostumuz nə qədər professionaldır bizi sağlam şəkildə yönləndirsin. Yəni məsləhət vermək və yaxud da ki, bunu elə ona elə deməklə həll olmur. İnsan özündə də əslində cavabları, yəni özünə də yenə geri dönüb özünün ehtiyacı duyduğu yol qərarı verməlidir. Yəni heç kim heç kimi özündən yaxşı tanıya bilməz. Terapist olur olsun, kim olur, psixoloq olur olsun. Yəni insan özüdür, ancaq özünü ən yaxşı tanıyan və ona nə lazım olduğunu bilən özüdür. Yəni yenə də doğru suallar şəklində, doğru yönləndirmələrlə bu insan özünə sanki dönə bilər, özünə, evinə qayıda bilər, belə deyək. Çünki evi özü onun evidir. Teta healing nədir? Teta healing nədir? Teta healing, teta beyin dalğasıdır. Beynin yaydığı alfa, beta, teta, delta dalğaları var. Hətta gamma var. Ölü insanın yaydığı elektromaqnet dalğadır. Teta beynin sanki çox rahatlanmış bir vəziyyətdə, bu dərin meditasiya halında, hansı ki beyin səhər tezdən biz yuxudan oyanan kimi və yatmazdan əvvəl beynin avtomatik olaraq yaydığı dalğadır. Delta çox yatmış haldır, dərin yuxudur. Amma teta ondan bir öncə əvvəlki yatmaq üzrə olan, amma oyanıq beyin. O zaman sanki şüuraltı açıq olur. Şüuraltıya daxil eləyə ola bilərik. Əks halda şuur bizə cavab verəcək. Məsələn, biz indi şuurla danışırıq. Hər şey filtrdən keçiririk, analiz edərək danışırıq. Bu şəkildə biz travmalarımızı çox fərqinə vara bilmirik. Bizə lazımdır ki, şuurumuzu qoyaq bir kənara. Şuurdan, filtrdən keçirməyək. Ağlımızdan ilk gələn cavablar bizim üçün önəmlidir. Sual, terapistin sual verdiyi andan etibarən ağla ilk gələn cavab nədirsə, odur bizim üçün önəmli olan cavab. Və biz bu terapiya zamanı, teta healing zamanı, prosedur bundan ibarətdir. Sual və sualın qarşısında həmin insanın verdiyi cavab, ilk cavablar. Və gözü bağlı şəkildə keçirilir prosedur. Çünki egomuz indi bizim oyanıqdır. Və ego imkan vermir ki, bizə lazım olan, amma həqiqətən, yəni daxilimizə şəfalanmaq istəyən bizə lazım olan cavabları verək. Gözümüzü bağladığımız andan etibarən artıq sanki təslim olmağa da icazə veririk özümüzü. Çünki çox önəmlidir, çox insanda müqavimət olur. Birinci bunu aşmaq gərəkir. Təslim olmaq lazımdır. Təslim olandan sonra artıq başlayır güvənmək və güvənəndən sonra eyni zamanda inanmaq və bunlar hamısı bir-birinə yəni bağlı zəncirvari şəkildə irəliləyir. Və bu da prosedurun özü adlanır teta healing. Şəfalanma proseduridir. Hansı ki bizi suallar şəkildə suallar verərək düşürük uşaqlıqda yaşanılan bir təcrübəyə, bir travmaya. Bunda təbii ki sadəcə qarşıdakı insan şüuraltısı nəyə hazırdırsa, hansı prosesin sağalmasına hazırdırsa, o şəkildə də irəliləyirik və ondan gəldiyimiz cavablarla qaynağa, kökə yenirik. Yəni, burada dərin qazıma metodundan istifadə olunur. Hansı ki, buna ingiliscədə dig deeper deyirlər, dərinə-dərinə gedə-gedə, suallar şəklində və gələn ilk cavablar şəklində. Və bir yandan dedektiv işinə də oxşuyur, çox maraqlıdır. Və elə məqamlara gəlirik ki, bəzən qaynağa, çox dəxilsiz belə şuurla baxanda, məsələn, dəxilsiz görünür ki, mənim indikdə yaşadığım reallığın necə belə bir qaynağı ola bilər, necə bir inancdan doğa bilər və yaxud da ki, necə böyülə bilər. Real misal verə bilərsiniz, real belə. Real bir misal, gəlin bir fikirləşim bunu mən. Real bir misal, nəyi verə bilərəm? Abirə fərqli görünsün. Tutalım, məsələn. İndi bir pasiyentim var, elə hazırda, bugün ondan seans eləmişik, ona görə yadıma düşdü. O pasiyentimlə yaşadığı işindən dolayı bir məsələ var, hansı ki, razı deyil, qan eləmir, işini dəyişmək istəyir, deyək. Və işindəki yaşadığı bu narahatlığın, oradakı onu qan etməyən hər hansı bir duyğudursa, onun dərinə düşərək, yendiyimiz anda nəyin fərqinə vardı? Uşaqlıqda anasının ona saç kəsməsinə icazə verməməsi
oradakı o dəyərsizlik, o müqayisəni yaradıb. Hansı ki, maması başqa bir qonşularının qızı ilə gediblər saç kəstirməyə. Qonşunun qızı saç kəstirib, uşaq da istəyib saç kəstirmək, anası deyib sənə olmaz. O artıq özünü müqayisə eləyib. Elə bilir ki, o uşağı anası sevir, o onun üçün daha özəldə dəyərlidir. Mənə amma olmaz. Artıq qapanıb. Yəni, travmanın özü qıraqda baxılsa, heç çox insana travma kimi gəlməz. Travma çox insan üçün çox faciəvi bir şey olmalıdır, qəza, itki olmalıdır. Amma bunun özü belə, o insanın aldığı, görün, şuuraltı hələ də, yəni, nədən incinib, nədən yaralanıb o daxildəki uşaq. Və hələ də o yarası, türklə demişkən, tazədir, təzədir. Və bizi apardı ora. Və xanımın da, yəni, 30-a yaxın yaşı var. Bu kimi hallar, məsələn, ola bilir. Çünki travma deyəndə çox insan, yenə deyirəm, böyük itkilər düşünür. Böyük itkilər nəzərdə düşünür. Çox insan terapiyaya başlayanda deyir ki, ha, mən çox sevgi dolu bir ailədə böyümüşəm, heç bir travmatik təcrübə yaşamamışam, amma həyatımda belə-belə hadisələr baş verir. Və kökünə yenənə görürük ki, əslində, travma deyə adlandırmadığı, amma o qədər dərində yaşadığı məyusluq, qəzəb, haqsızlıq var ki, yəni, elə bilir ki, yəni gül bost, yəni gül çiçək də hər şey. Əslində yəni bu veriliş mənə görə gəlir ki, qəribə bir energetikası var. Çox qəribə. Yəni radio dalğalar burada. Qamadı məndə. Əslində biz bu dalğalar məsələsindən bizdə insana o qədər çox fikir vermirik, amma əslində həqiqətən də bir, məsələn, mən namazda tamamilə ayrı bir dalğaya köklənirəm də. Biz indi beta dalğasındayıq. Çox, hə, beynimiz həm düşünür, həm danışır. Çox belə bu sürətli dalğadır. Hı. Ən sürətli olan dalğalardandır. Teta çox belə yüngül, yavaş, yəni rahatlama dalğasıdır. Hı. Məsələ, məsələn deyirlər ki, mobil telefonlar bizim Hı. dalğaları vurur. Hı. Mavi işıq bizim dalğaları vurur. Hətta keçən dəfə danışırdıq Əli ilə ki, məsələn, bu veriliş televiziyada o qədər uğurlu olmaz. Niyə görə? Çünki orada çoxluq sayda adam var. Hər kameranın arxasında bir operator var, redaktor var, müxtəlif işıqlar var, orada rejissor var, həyatından məmnun olmayan prodüser var və s. Onların hamısının energetikası gəlir və qonaq yəni, maraqlı danışa bilər, amma danışa bilmir də, çünki hər şey çıxır. Burada isə biz üçümüzü və iki kameradır və bu üç dalğanın arasında yol tapmaq daha rahatdır, nəinki televiziyada. Ona görə mənim televiziyadan həmişə o zəhləm gedir. Eləyirəm, sənə verişi tək eləyirəm. Yəni, mənim elə deyim, televiziya verişim tək eləmişəm. Çünki o dalğalar məni özümdən çıxardır da, mən özüm ola bilmirəm orada. Amma televiziya verişində çoxlu böyük şeylər varsa, orada insan özü kimi ola bilmir. Artıq onun dalğaları dəyişir və özünü artıq ütülənmiş aparır. Elə adamlar var ki, onlar çox söyüşçüldürlər. Ağızları söyüşdən ibarətdir. Yəni, o söyüşsüz danışa bilmir, hər şeyə söyüşlə danışır. O da travmadır, yoxsa sadəcə fikrin ifadə edə bilmir deyə ancaq söyüşlə danışır. Gir, məsələn, Twitterə və ya nə bilim, Facebooka, adamın bir şey haqqında ağlı fikir söyləmək istəyir, amma o ağlı fikrin yarıdan çox söyüşdür. Fikrini ancaq söyüşlə ifadə edir və s. İfadə etmə şəkli artıq. İfadə etmə şəkli artıq söyüşdür. Başqa cür, məsələn, Azərbaycan dilində daha yaxşı sözlərlə ifadə edə bilərsə, sərt tənqid edə bilərsə, amma o artıq onu söyüşə otuzdurub da. Artıq, okey. Bu travmadır. Bu demək ki, boğaz çakrası məsələn, buradan başlayalım. Aha. Boğaz çakrasının özü demək ki, tam olaraq aktiv deyil, əgər enerjilərdən danışırıqsa. İnsan özünü daha yaxşı ifadə edə bildiyi halda kifayət qədər yetərli olduğunu düşünmür və başqa müdaxilələrdən istifadə edir. Məsələn, söyüş ola bilər, hər hansı bir jargon ifadələr ola bilər. Bu, yenədən özünü ifadə etmə şəklidir və buradakı əngəl nədir, baxmaq lazımdır. Bəlkə uşaq vaxtından yaşanılan bir travma ola bilər ki, anlaşılmayıb, fikrini ifadə etməyə çalışıb, heç kim başa düşməyib onu. Və yaxud da eyni zamanda ola bilər ki, atası və yaxud da ətrafındakı insanlar bu cürdə danışıblar və təbii ki, deyilər, uşaq ailənin güzgüsüdür. Bir yerdə təbii ki, bu bizim standartımıza, normalımıza çevrilir və biz də başlayırıq artıq. Bunu doğma, normal kimi qəbul edirik, həyatımızda onu istifadə eləməyə başlayırıq. Yəni, heç nə səbəbsiz deyil. Vardır mütləq ki, onun da bir səbəbi ki, bu insan niyə bu haldadır, niyə bu vəziyyətdədir, niyədən bundan istifadə eləyir, daha yaxşını edə bilərkən. Çünki qıraqdan görmək çox asandır.
Nəinki insan özünün özünü görməsi. İnsan özünün özünü görməsi biraz zaman ala bilir. Amma qıraqdan daha asandır kimisə görüb, kimisə onun vəziyyətini analiz edə bilmək. Özümüzə ona görə deyirəm ki, qıraqdan quş gözü ola bilmək, qıraqdan özümüzü görə bilmək kömək eləyər ki, başqasını da bizə görə bildiyi kimi görə bilək. Məncə seansımızı bitirə bilərik. Bizə və izləyicilərimizə çox yaxşı bir təcrübə oldu. Təşəkkür edirəm gəldiyinizə görə. Çox xoşdur mənim üçün. İlk təcrübə oldu düzün mənim üçün də. Doğrudan? Doğrudan. Bu şəkildə. Davamlı olsun və ümid edirəm ki, bizə baxanlar və dinləyənlər öz dərinlərinə inə biləcəklər. Çünki... Önəmlidir. Çox önəmlidir. Yəni, o dərinə inmək önəmlidir. Həm özü orada tapacaqsan və bir çox suallar var, cavab tapa biləcəksin. Təşəkkür edirəm gəldiyinizə görə. Mənim üçün çox xoş idi. Çox təşəkkür edirəm dəvət elədiyinizə görə. Çox zövq aldım. Əla idi.